İndistanda koronavirus vaksininin klinik sınaqları başlayır. Yerli vaksin Puna şəhərində Milli Virusologiya İnstitutunda əldə olunmuş damın istifadəsi ilə əldə edilir. Sınaqlar Hindistan Tibbi Tədqiqatlar Şurası və Baharat Biotech International şirkəti tərəfində biricə çəkiləcək. Sürətləndirilmiş sınaqlar 12 elmi tibbi müəssisədə aparılacaq. Həmin vaksinin avqustun ortalarından etibarən satışa çıxarılması planlaşdırılır. Qeyd etdikcə, son sutqarda Hindistanda 20 mindən çox koronavirus yoluxma qeydə alınıb. Bu günədək ölkədə 625 mindən çox şəxs virusa yoluxub. Örənlərin sayı 18 min nəfəri keçib.